Salam, hər vaxtınız xeyir olsun. Gözəl günlər kanalının gözəl izləyiciləri. Bir neçə gündür mantı bişirmə fikirləşirdim. Nəhəti axır ki ed dedim bişirəm. Bu gün deməli mantı bişirəcəm. Sizlərlə də istədim bölüşüm. Deməli mantı üçün içərisinə un, duz, bir ədəd yumurta və su qedir. Evdə də ki oturucu, kamera da, stativem işte, hələ ki yoxdur. Düzgün şəkildə yerləşdirib sizlər üçün çəkmək üçün o müəllimdən gələn qədər çalışıram ki, sizi göstərə bilim. Xəmir mə artıq yoğurdum və süfrəmi yerə saldım ki, üstün üstündə heç görmən açıba bilmirəm xəmiri. Sözün düzdür, onsuz da yaxşı aça bilmirəm əlimdən gələn qədər. Yaxşı eləməyə çalışıramam, um, biraz qalınıq. Məndə həmişə biraz çətinlik çəkirəm həqiqətən yaymağa çalışanda. İnşallah ki, get-gedə əlim möhürəşər, daha yaxşı açmağı bacararam. Deməli, xəmirimdən 2 gündə çıxartdım, amma mənim bir dənəsi bəs elədi. Dörd nəfərlik, bir də iki uşaqdır. Yəni, bizə polunu bəs eləyir bir gündəsi. Ona görə bir gündəsini açdım, tez-basar bişirdim uşaladı. İndi sizə göstərəcəm necə elə elədim. <Sessizlik> kameranı bir əlimlə çəkdim üçün bir əlimlə bıçaqla həmiri kəsməyin çalışdım. Ona görə ayır ağır alınıb tam belə şəkildə də kəsmədim. Kameranı qrağa qoydum. Özüm rahat kəsib sizə çəkiliş etdim. Daha sonra ətlərinə içinə qoyuram. Ətə də sadəcə duz, iyot, soğan və dana əti vurmuşam da başqa bir şey yoxdur içində uşaqların əlindən evdə düzgün şəkildə aboy qalmayıb. Gördüyünüz kimi bu mətbəxdə, qonaq otağında, yataq otağında bütün yerlərdə qısoq-qısoca buyları cırıb qoyublar. Bizdəki hələ ki uşaq balacadır, amma balacası demişdim. Səki yaş yarımlıqdır. Ona görə dəyişməyi düşünmürəm. Biraz böyüsün inşallah. Təzəliyəm ki bir də belə bu günə qalmasın aboylar. Deməli xanımlar, burada göstərirəm siz necə bükmək lazımdır mantını. Deməli, dörd bir tərəfinin künclərini tutursuz, ortaya doğru gətirirsiniz və hazır olur. Dur, artıq mantalarımı düzəltdim, üstünü qəşəncə unladım. E, Qaynayış suqı qoy su qoymuşdum qaynamağa. Biraz da üstünə duz atmışdım qaynada suyumda mantıları içərisinə atdım. Bir 15-20 dəqiqə qalsa mantı qaynar suda təbii ki, qaynamış olsun içində. 15-20 dəqiqə qalsa, uzu üzə çıxır mantılar. Demək olar ki, uzu hazırdır, götürə bilərsiz. Üzərinə sarımsaqlı qatıq düzəltdim və bir də sos üstə üstünün sosu üçün shit yağını yaxşıca qızardırsız, ərir, üstünə nanə, pul bibər və tomat əlavə edib, yaxşıca qarışdırıb qovurursuz. Deməli, mantı da bişdikdən sonra artıl mantını servis nimçəsinə alırıq. Üzərinə ilk öncə sarımsaqlı qatığı əlavə edirik və bu sousu üzərinə töküb noş edirik. Çoxunuz çox güman ki, artıq bunu bişirmirsiniz, amma bişilməyəndə məhz atın budur ki, bişirən həqiqətən çox dadlı olur və təmamən böyük yum 3 yaşındadır. O qədər sevə-sevə yeyir ki, buna çox da xoşuna gəlir. Əgər biraz acı olmağını istəmirsinizsə, pul bibər də qatmıya bilərsiniz. Hamılar bizdə uşaqlar pudinqı çox sevir. Yeməyin üzərindən onlar üçün pudinq bişirməyə qərarə gəldim. 2 stakan yarım südü bir qazana boşaldırsınız, üzərinə pudinq əlavə edib yaxşaca bişirirsiniz. Və çiçibebə aldı. Mən istənilən piçəliyini özünüz elə, edə bilərsiniz də blenderdan keçirdin. Daha sonra bananları istədiyiniz şəkildə doğraya bilərsiniz. Mən yumru doğradam. Doğururuq və istəndən bir qaba, bir ilk öncə ən altdan blenderdan keçirdiyimiz cicibebeni tökürük. Daha sonra üz üzərinə pudinq əlavə edirəm və bananları düzüb bir qatda piçenikdən əlavə edirəm. Yenə pudinq və hazırdır. Çox asan olur və çox dadlı olur. Əgər yoxlamamısansa, yoxlamağınıza dəyər. Legenda Gedər menizlə dayın üçün hər birinizə təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Allah hər birinizin ruzusunu bol etsin inşallah. Oğluma da dadlardan puding həqiqətən çox bəyəndi. Bizi izləməyi unutmayın. Sizin üçün daha gözəl videolar çəkmək çalışacağam. Kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirəm. Sağ olun.